Sifarişlərim gəldi. Gəlin birlikdə baxaq, görək burada nələr var. İsti günlər üçün ideal olan və xeyli müddət davam edən, süzülməyən incə kapron kaltotkalardan 3 ədədini sifariş etdim. Pencəklərimə xüsusi bir gözəllik qatacaq 2 ədəd yüngül hava keçirən atlas yaylıqdan mən də sifariş etdim. Çox möhtəşəmdilər, onu deyim sizə. 2 ədəd ağardıcı Expertdən krem, illərdir Faberlikdə olan Aura yeni qablaşması ilə, C vitamini ilə zəngin olan ikisi birində üz kremi dərini həm qidalandırır, həm də elastikliyini artırır. Ən quru əl dərisini belə bərpa edir və yumşaldır. Həmçinin də UV şüalarından qoruyur və əl dərisinə ləkə düşməsinin qarşısını alır. Bu şirin birlokları ilə çantanızda çox gözəl bir məhsul olacaq. Nəfəsi təravətləndirən ağız spreyləri həmçinin ərb və kariesin yaranmasının qarşısını da alır. Qoltuqaltı qaralmalar üçün antiperspirant və gözaltı tünd dairələri, şişkinlikləri aradan qaldıran gel. İzlədiyiniz üçün təşəkkür edirəm.